Mən İlyasov Nəcməddin Əlovlu, 65 təvəllüddür. Kəlbəcər rayonunda anadan olmuşam. 1984-cü ildə Rusiya ordusunda əskərlikdə olmuşam, Kuril adalarında. 89-cu ilə kimi 84-86 sulubadan sonra qalmışam, oralarda işləmişəm. 92-ci ildə vətən çağırışı ilə belə bir başlıq var idi, veriliş var idi. Vətən oğulları hardasınız? O veriliş əsasında gəlmişəm, gəlib Azərbaycanda Kəlbəcər, doğma rayonum Kəlbəcərdə Qarabağ müharibəsinə getmişəm könüllü olaraq. 712 nömrəli hərbi hissədə, sonra 712 verilib 701-in tərkibinə. Qaçqınam, bu 26 il qaçqınlıqda mən küçələrdə qalmışam. Yaşamadığım yerlər olmayıbdır. Podvallarda yaşamışam, nə bilim, bir ara yaxşı işim var idi, işləyirdim, ona görə də bir o qədər şey eləmir. Amma axırıncı, belə deyək, 10 ildir məndən aşağı səviyyədə bəlkə heç yaşayan tapmayasınız. Bax, belə açığını. Məcbur köçkünlərə ev verirlər. Siz müraciət etmişsinizmi bu arada? Olmuşam, getmişəm. Tbilisi prospektdə olan Qaçqın.com-a da getmişəm. Hər yerə müraciət eləmişəm. Qaçqın.com-dan orada Sənan Hüseynov var. Açığı deyir, get çıx mitingə, sözünü de. Burada Qaçqın.com-a gedirəm, demişəm, gedəcəm qəzetə, deyir, hara gedirsən get, bizi qorxutma. Get hara istəyirsən şikayət elə, neynirsən elə. Dokumentlər əsasında mənim övladlarıma verilən qaçqınlıq statusu verilməsinə baxmayaraq onlara qaçqınlıq çörək pulu deyilən müavinət var. Nə onu ala bilirəm, vermirlər. Hər dəfə bir bəhanə gətirirlər. Gəh deyirdilər, yoldaşın yeridir, ona görə düşmür. Sonra məlum oldu ki, o yoldaş o başqa söhbətdir təmiz. Verməyə bilməzlər yoldaşa görə. Əgər valideyn ata qaçqınsa, uşaqlara qaçqınlıq müavinəti düşür. Amma məndə bunu vermirlər. Hal-hazırda harada yaşayırsınız? Hal-hazırda Abşeron rayonu, Xırdalan şəhəri, 27-ci məhəllə, 2B, mənzil 35-də. Dost tanış sayəsində onlar düz qoş eləyib, kirayələrdə qalıram. Yəni kiraya pulun sizə dost tanış? Vallahi billahi dost tanış verir. Kiraya pullarını dostdan tanışdan, o bu hər dəfə elə bir vəziyyətə. 2014-dən... Bəs başqa digər yerdən gəliniz varmı? Yoxdur, heç bir yerdən gəlirim yoxdur. Bəs... Belə qul bazarından durub fəhləkçilik eləyirəm. Harada kim nə iş verdi, gedir 5 manat çörək pulunu qazanam. İstəyiniz nədir indi? İstəyim odur ki, bizim ən azından dövlət prezidentinin verdiyi qanunları, qərarları verdiyi həmən fərmanları yerinə yetirsinlər, mənim işlərimə baxsınlar. Mən müharibə veteranı, veteran deyəndə müharibədə iştirak eləmişəm. Vayenli biletdə giriş-çıxış peçatım olurlar, məndən pul istəyirlər. Mən orada demişəm, alan bu peçatın üstündən bir peçat vurun ki, bu səhvən vurulub, onu da eləyə bilmirlər. Göndərdiyim, mən zaprostlar göndərmişəm, hamısı var bir-bir. 2014-dən bəri mən əlləşirəm, mən heç nə eləyə bilmirəm. Sizin, yəni, müharibədə iştirakınız təsdiq edir. Amma mənim müharibədə iştirakım vayenli biletdəki peçatım, bir, ikinci Kəlbəcər cəmaatının, belə deyək, o vaxtın 90%-ından soruşsanız hamı bilir mən kiməm, nəçiyəm. Bəs niyə vermirlər, nə əsas gətirirlər? Deyirlər ki, biz arxiv gətirməmişik, Kəlbəcərdən arxiv gətirməmişik. Nə bilim, bir yerdə deyirlər, bir belə açıq-açığını deyirlər, hesabını ver, hər şeyi düzəldir. Digər sənədlər varmı? Məsələn, fotoşəkillər? Fotoşəkil də var, şəkillər də var. Məndə evdə də çoxdur şəkillər həddindən artıq. Müharibə dövründə şəkillər çox olub. Özdə özümün çəkdiyim, öz fotoaparatından çəkdiyim şəkillər. Həddindən artıq çox şəkillərim var. Var, hamısı var. Buna baxmayaraq sizə iştirakçılığı heç bir şey, heç bir şey. Bilirsiniz nətər? Futbol topu kimi ötürürlər bir-birinə. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsində konkret olaraq kimin qəbulunda olubsunuz və sizə nə deyib? Orada Sənan Hüseynov var, onun qəbulunda olmuşam. Bir də Fuad müəllim deyirlər, onun qəbulunda. Mən istəyirdim Rövşən müəllimin qəbuluna düşəm, düşmək olmur. Girə bilmədim, buraxmadılar. Sənan Hüseynov deyir, get mitingə sözünü de. Fuad müəllim dedi ki, işini göndəririk Abşeron icra hakimiyyətinə. Abşeron icra hakimiyyətinə düzdür, göndərildi. Arayışda, kağızda, mənə məktubda göndəriblər ki, biz bu işə baxmırıq, bu işə məcburi köçkünlər və qaçqınlar baxır. Burada deyirəm, bunun axırı hara çıxacaq, deyir, get ver məhkəmiyə. Abşeron icra hakimiyyətində hüquqşünas deyir, get ver məhkəmiyə. Amma mən bilmirəm, kimdən kimə məhkəmiyə. İki dənə qız övladım var, böyük qızlardır, 22-23 yaşlarında.
onlara bu gün sabah elçi gələrsə mən hardan çıxartmağımı bilmirəm, bu bir. İkinci, mən vətən deyəndə, vətənpərvərlik deyəndə mən övladımın sadəcə bir sualına cavab verə bilmirəm ki, ata, sən vətən uğrunda bir belə döyüşmüsən, sənə verilən qiymət hanı? Bax, bu sual qarşısında həqiqətən mən aciz qalıram. Mən sadəcə olaraq bugünkü mənim bu yaşayışım, mən dost tanış, sağ olsun, yaxşı dost tanışların sayəsində mən hələ ki qalıram. Valla, biləm ki, qınamazlar bir də o iki övladlarıma xəlal gətirməz, mən intihar vəziyyətinə gətirib çıxardıqlar. Mən belə görürəm ki, ancaq intihara çıxanda, çıxış yollanda Azərbaycan vətəndaşının şikayətinə baxmaq istəyirlər. Şəron İcra Hakimiyyətinə müraciət edirəm. Evin arxasında bir belə qanunsuz yerlər tikilib, bir belə boş torpaqlar var. Bir sotda torpaq mənə verin, xahiş edirəm. Mən də özüm üçün dost tanış sayəsində daşı daş üstə qoyum, bir ev tikim.